Bəzən mənə elə gəlir bu torpaq, bu yer açılmamış bir kitabdır, neçə min sözlü. Hər sıldırım bir şeirdir, hər dərə bir şeir. Hecaları bu yollardır, enişli, düzlü. Sənət üçün hər varlığın öz mənası var. Coşqun çaylar poema tək axıb uzanır. Göy üzünə qanad gərən parlaq ulduzlar, misraların sonundakı nöqtədir, yanır. Al günəş də üfüqlərdən boylanaraq tək, hər gün əlvan şüalarla həyat toxuyur. Bir xitabət kürsüsünə sinə gərən tək, min illərdir insanlara şeir oxuyur. Neçə sözə qafiyədir adi çiçəkdə, hər baharın qədəmində min nəğmə yatır. Pillə-pillə inib qalxan qarğı tütəkdə, dillənəndə avazına şeiriyyət qatır. Hecasına, bölgüsünə zaman sığışar, ürəklərdən ürəklərə keçər körpüsüz. Gah qartal tək qanadlanıb zirvələr aşar, gah da dönüb bir ceyrana gəzər hürküsüz. Loğman kimi bərk ayaqda tutub əlindən, kədərini hey ovudar, o dostum yadın. Thank you.
Biz rahatlıq bilməmişik, ellər rahat yatanacan. Min min oddan adlamışıq bu günlərə çatanacan. Yurdumuza qəst edənə yumruq olduq, sillə olduq. Top gülləmiz qutaranda biz özümüz güllə olduq. Keçdiyimiz hər addımda min yiğidin izi qaldı. Dönüb hünər timsalına neçə gəray həzi qaldı. Siz ey əskər paltarını bugün geymiş mərd övladlar, yolunuza bayraq olan şöhrətimiz, adımız var. Biz istərik, siz keşikdə gəray olun, həzi olun, yer üzünə nicat vermiş ataların özü olun. Gecə durnalar gedər, Laçın görməsin deyə. Gecə durnalar gedər, mahnı səhvlər göyə. Gecə durnalar gedər, həzin-həzin oxuyar. Gecə durnalar gedər, uça-uça yuxlayar. Gecə durnalar gedər, qanadlarında bahar. Gecə durnalar gedər, göyə həzinlik yalar. Gecə durnalar gedər, vətəndən qatar-qatar. Heyf ki, bu dünyada vətənsizdir durnalar. Bu dünyada
təkcə səndən xoşum gəlir. Qarabağın ağ gününü görməmiş, ürək daim qan ağlayar sinəmdə. Bu diyara öz borcumu verməmiş, qaya kimi parçalanar sinəmdə. Neyniyim, yaş artıq o yaş deyil, taliyimiz yaxşılığa tuş deyil, bunlar sözlə düzələcək iş deyil. Ömür keçir gah sevincdə, gah qəmdə. Zirvədəki dumana bax, qara bax, ürəkdəki tüstüyə bax, qora bax. Niyə baxdı qarasan, ay qara bax, ürəyimdən qanlar axır bu dəmdə. Son zaman ağızlarda söhbət olub, söz olub. Deyirlər ki, dünyadan yaxşı adam azalıb. Yaxşı adam az qalıb. Bəs hanı dost yolunda öz canından keçənlər? Hanı sədaqət üçün dostluğa and içənlər? Yoxsa dostluq kəlməsi bugün cılızlaşıbdır? Pisi görüb yaxşılar bəlkə elə çaşıbdır. Nə var axı dünyada yaman adam olmağa? Çalışıb yaxşıları qoymayaq azalmağa. Tacəddin Şahdağlının şeirlərini və sözlərinə yazılmış mahnıları dinlədiniz. Dinlədiyiniz veriliş 1992-ci ilin tanılıb.